Bəyi üçün olaraq istərdik ki, elə bu son vaxtlar regionlarda bəzi məhsulların sığortalaması ilə bağlı tədbirləriniz aparılır. Hansı fəsadlar, hansı hadisələr baş verir və ona qarşı sığorta hadisələri necə aparılır? Təşəkkür edirəm. Qeyd edim ki, ölkədə son bir ayda gördüyünüz kimi kifayətdir qeyri-stabil hava şəraiti müşahidə edirik. Və əlbəttə ki, hava şəraiti bizim gündəlik fəaliyyətə də bir təsirini göstərir. Bugün Azərbaycanda aqrar sığorta sisteminin əhatəsində ümumiyyətlə ölkənin əkinə yararlı ərazilərinin ortalama 15% sığortalanıbdır, yəni təminatdadır. Və bizim sığortaladığımız ərazilərin əksər böyük hissəsi taxıl sahələridir, yəni buğda və arpa istehsalçılarıdır. Və son zamanlar, son bir ayda kifayətdir böyük bizə çox böyük sayda müraciətlər gəlib ki, sığorta hadisələrimiz baş verib. Bunlar Qobustan rayonu ərazisində güclü küləklərin, fırtınanın, qasırğanın olmasıdır. Sizin də televiziyada bu kifayətlər işıqlandırılıb ki, orada 1500-ə yaxın əkin əraziləri bir 10 santimetr qalınlığında bir qum örtüyünün altında qalıbdır. Yəni, əkin əraziləri demək olar ki, məhv olubdur. Daha sonra bu Noruz bayramı ərəfəsində güclü yağış leysanların yağması nəticəsində bir sıra cənubda çayların məcrasından çıxması nəticəsində böyük əkin əraziləri su altında qalıbdır. Bundan bağlı biz həmin əkin əraziləri baxış keçirmişik və zərərləri hal-hazırda təsbit etmək prosesi davam etdirilir. Və qeyd edim ki, artıq bugünə orta hesabla 2 milyon manatlıq ərazidə olan məhsuldarlıq, yəni 2 milyon manat həcmində olan məhsuldarlığa ziyan olması faktları bizə bildirilibdir. Və biz orada hal-hazırda qiymətləndirmələri aparırıq.